İnsanları ziyarət etmək vacib bir məsələdir. Bu, qəribliyi aradan qaldırmaq, qəlbləri barışdırmaq və aralarındakı bağları gücləndirmək üçün bir səbəbdir. Ziyarət ya valideyn və qohumları ziyarət etmək kimi vacibdir, ya da dost və yaxınları ziyarət etmək kimi müstəhəbdir. Bu ziyarətlər üçün ziyarətçinin riayət etməli və nəzakətli davranmalı olduğu bir neçə şəriəti ədəblər var. Bunlardan ziyarətində xoş niyyətli olmaq və bu ziyarəti yalnız Allah üçün etmək. Ziyarət zamanı qadağan olunmuş vaxtlardan uzaq olmaq. Sonra onun ziyarəti üçün uyğun vaxt seçmək. Ziyarətçinin ziyarət etdiyi kəsə ziyarət tarixini telefon və ya digər müasir əlaqə vasitələri ilə bildirmək. Evin əhlindən daxil olmaq üçün icazə almaq və onlara salam vermək. Qapının qarşısında deyil, qapının sağında və ya solunda durmaq. Ev sahibinin icazə verdiyi yerdə oturmaq. Evin eyiblərinə və məhremlərinə baxmamaq. Ev sahibinin öz icazəsi olmadan namazda onlara imamlıq etməmək. Ziyarətini qısa etmək və uzatmamaq. Cəsusluq etməmək və ya ev əhlinin söhbətinə qulaq asmamaq. Ziyarətdə əcnəbi qadınlarla qarışmaq, əl sıxmaq və s. kimi şərli qadağalardan uzaq olmaq. Ziyarətçinin ziyarət etdiyi kəsə təşəkkür etməsi ziyaretin sonunda onun için dua etmək. Abu Hurayra'dan radiyallahu anhu gələn hədisdə Peyğəmbər sallallahu alayhi və sallam belə dedi. Bir kişi başqa kənddə yaşayan din qardaşını ziyarətə getdi. Allah onun yoluna insan zildində mələk göndərdi. Mələk ona "Hara gedirsən?" dedi. O da "Bu kənddə yaşayan din qardaşımı ziyarət etməyə." deyə cavab verdi. Mələk ona "Ondan alacağın bir şey varmı?" dedi. O da, "Xeyr, mən sadəcə uca Allah üçün onu sevirəm." deyə cavab verdi. Mələk ona dedi: "Mən Allahın sənə göndərdiyi bir elçisiyam. Sən onu Allah üçün sevdiyinə görə Allah da səni sevdi."